Tamam əlim, buyurun, bax, nəsə deyirdiniz Ramin'in ölümüylə bağlı. Rəylərinizi eşitək. Valla, mən şəkillərə baxmadan dedim ki, onu öldürüblər. Amma indi xanım şəkilləri təqdim elədi. Deməli, adamın dörd tərəfi, dördü də xəsarətlə doldu. Yəni, döyülmə izləri, sonra deşilmə izləri, nə bilim. Adamı çox pis döyüblər də, çox pis döyülüb. Bilirsiniz, niyə? Çünki birincisi o düşəndə, əgər özünə atırsa, hamımız bilirik ki, o təkan deyək də, təkan verib biraz aralı 2-3 metr oyuna, 5 metr oyuna düşməlisən 11-dən gələndə, bu düz pəncərənin dibinə düşüb. Bu deməkdir ki, onu eləcə... Təzə binalarda da ip falan yoxdur ki, deyək ki, ipə dəydi. Bunu eləcə sakitsə pəncərədən belə itəliyiblər, belə. O da ki, öyle belə... Həmin binadır tağım. Yumru kimi, aysa, düşüb düz aşağı. Bu belə. Bəli, üstə gəl. Dediyim kimi, biri var bir tərəfə, indi bu düşəndə bir tərəfə düşüb. Bəs yaxşı, bunun kürəyi başdan ayağa yarada, başdan ayağa ayaqları. Nə bilim, qabaq tərəfdən burun sınıb, nə bilim, sinə bərbad vəziyyətdədir, o da aşağıya kimi. Yan tərəf elə, bu tərəf, yəni baş elə. Adama deyərlər ki, bunu hansı adla ki, bu özünü atıb filan. Mən olsun ki, qardaş, o özünü ölüm həddinə çatdırma deyil, o sırf öldürmədir. Onu döyüb, öldürüb, sonra da atıblar sakitsə. Çünki ən azından düşəndə aşağı, gəlin belə danışaq da, bu qorxudan insan qışqırmalıdır. Nə olsun özümü atıram, amma yenə də bir səsim çıxmalıdır. Tamam, mənim, qonşular da eşitməyib bunu. Ki, yəni bizim əməkdaşımız Lalə Ülvi qızı hadisə yerində olanda, orada elə hamıdan kifayə olaraq məlumatlar soruşanda, çoxu, yəni hamısı daha doğrusu deyib ki, hansı oğlan, arvadı tərəfindən atılan oğlan. İndi biz bilmirik ki, onlar çox danışmadı. Amma bəlkə də oradan atlananda, tullananda səs-küyü kimsə eşdiyib. Çünki bir nəfər eşdir, hamıya deyir də. İndi o Laliyə bəlkə də açıqlama verənlər... Yox, əzizim, yox. Evdə dava olub, səs-küyü olub. Onu deyirəm də. Qonşularda eşidib səs-küyü. Və o qonşular aşağıda, yuxarıda danışırlar, o söhbətdə yayılır. Yəni, bunlar da çox önəmlidir. İşi bağlamağın dərdindən tez bazar... Bu cür cinayəti necə bağlaya bilərlər? Mənə o biraz, o qaranlıqdır ki, qardaş... Bu qədər olmaz da. Bura Ağzaqum çölü zaddır ki, deyəsən, heç kim görmədi. Qız özü etiraf elədi ki, efirdə nəymiş, verilişdə otaqda möhkəm səs-küy olub. Yəni, mən deyir, atdım ona bəzi şeylərimi. Yəni, bir günələ görəmi atdın onları? Bu suallar var. Və bir daha deyirəm, mən şübhələrimdə qalıram, vətəndaş olaraq düşünürəm bunu ki, nəsə Ramil Günel Ruhiyyə ilə bağlı məlumatları olub. Ora gələn üç kişidən biri ilə də bağlı, heç birində səsi çıxmır, üç gündür, biri zəng eləmir, mənim adım çəkilir. Gəlin də bura, gəlin, necə olub, niyə qaçırsınız, niyə gizlənirsiniz, alnınız açıqdırsa dəvət edirik. Günü sabah, saat 2-də olun space-in önündə. Gəlin, deyin ki, ay xanım, ay Ramilin anası, bəs belə-belə oldu. Çünki çıxmamaqla sizə tapışırıblar, müstəntiq də 100%. Müstəntiq zəng edib yeri gəlmişdən bu xanıma. Mənə zəng elədi müəllim, məni bir il 9 aydır alladır. Bugün sabah, bugün sabah səbirli ol, Arzu xanım, səbirli ol. Axırda da mənə PSP-sin həyətində zəng elədi. Dedi ki, hədə, bura gəlirdim, ayın 18-idir, 19-u. Ondan bir gün qabaq verilişdə idi. Bəli, bəli, bəli. Bir dəqiq, bir dəqiq, bir il 9 aydır BM qərar çıxartmayır? Yox, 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 müəllim, heç nə, heç nə, heç nə. Ekspertin rəyində birində vermişdi ehtimallarla. Mən də iyul ayı gəldim müstəntiqin yanına. Həmən o ekspertin rəyini götürdüm. Başbilərinin birini oxuturdum. Dedi, bundan adam tutmurlar. Sənin oğlu öldürüb atıblar. Getdim ekspertin rəyini dəyişdirdim. Tağım əllim. Gətirdi, ekspertin rəyi gəldi. Hə, Arzu xanım, 2-1 aya şey gələcək. Bu əməliyyat qrupunun rəyləri. O da gəldi. Zəng elədim, Elgün müəllim, bəs bu rəydən, ekspertdən nə xəbər? Fərqli-fərqli gəlib, Arzu xanım çox fərqli gəlib. Dedim, mənə niyə cavab demirsən? Niyə ağzıma su alıb diyanırsan? Mən deyir, ağzıma su alıb diyanmıram ki. Hə, müstəntiq zəng elədi, getmədiniz. Yox, mənə zəng elədi Yespeysin həyətində, Arzu xanım, bura gələ bilərsiniz abiddən sonra. Dedim, xeyir, mən gəlmirəm. Adını da deyin, adı nə idi onun? Elgün Cəbrailov. Neçə yaşı var dediniz? 30 yaşı. Bu tağım əlim, çox gözəl bir dənə izahat. Mikrofona, mikrofona. Dedi ki, çox gözəl bir izahat dedi ki, bu insan yıxılıb, özə divarı atmışsa bir az arağa düşə bilər. Bəli, mən kamerə görmüşəm. Bir daha özür istəyirəm. İkinci də dedi ki, bu adamın bədənində bütün tərəflərdən fiziki işkəncə aldığı görür. Bu yıxılandı, bir tərəf üstü yıxılandı, bir tərəfə əylər də. Bunu da sol üstü tərəf üstü sağ diyə nə əyilsin? Ay, sağ ol. Baş nə əyilsin, burun nə əyilsin, burun sınıbsa bu tərəf nə əyilsin? Yox, burun sınıbsa, bəs kürəklər niyə başdan əgər? Tər-tər yaradır. Bir tərəf üstü yıxılırsa insan, bir tərəf üstü əzirlər. Dördür ki, o cür...
Hansı mertebeden atırsan at. Mən yenə də dəyən adamın içalatı bir tərəfə. Tamam, müəllim deyil belə, amma mən ölüm ərdinə çatdırılmanı tam düşünürəm. Çünki onlar nə 100% elə deyil. Çünki mən yenirəm, inciməyin qardaş. Ölüm həddinə çatdırma məsələsi var. Onlar kimlərə aiddir? Həmin özünü öldürən insanlar. O da mən biraz psixologiyadan anlayışım olduğuna görə bunu deyirəm. Görürsə heç xəsarətə baxmamış dedim ki, elə adam özünü atmaz. Xeyr, müəllim. Çünki özünə qapanıq, baxın, özünə qapanıq. Hədsiz dərəcədə utancaq adamlar var. Bax, bunlar təhlükəli adamlardır. Bunların üstünə gedəndə bu gedib özünü öldürə bilir, belə. Çünki deməyə sözü olmur. Ya da ki, hər kəsə borcludur, artıq boğulur buna gələn zənglərdən, nə bilim, nə, hamdan utanır evdən ki, mən dayı sizə yaramıram. Belə deyək də, güya da abırırdı, gedir özünü öldürür. Bu belə. Amma sizin oğlunuz, arvad oyanda özü də burada Günel'lə üzüşdürəm, belə pismasın, yaşayıb da, kef edib, hər nə eləyibsə. Yəni, özünə görə yaşayışını qurur. Yaşayıb. Bu, yoxsa iki dənə adam girib içəri, ayıb olsun, bu da özünü oradan attı. Elə şey yoxdur. Yəni, bilin ki, elə şey yoxdur. Ay cəmat, psixoloji olaraq, ümumiyyətlə, elə hərəkət eləyən adamlar ki var, Naprava, Naleva, Rus demişkən. O, heç vaxt gedib özünü öldürəsində deyil. Bir dəqiqə. Tağım əlim, deməli, o, keçən dəfə Ruhiyyə xanım açıqlama verirdi. Amir bəyin o açıqlamasında qüvvət olaraq. Deyir, ona deyirdim ki, Ramil, səni tutaram, ha, səni tutaram. Deməli, qadın, bilir ki, kişi hansısa qadına əlaqəlidir və bununla onu hədəliyir. Belə çıxır ki, indi bu əksərən nəsə eləyir də, o kişilərin hamısı ölümə məhkum olur. Yox, Aqil müəllim, laf gedirsən, gedir. Yox, yox. Da üç nəfərlə yox da, yol maşını ilə gedir. Amir, belə sözü bura gətirəm. Birincisi odur ki, özünə hörmət edən qadın, tərbiyəsi yerində olan qadın, ədəb-ərkanlı qadın, laf istəyirsə nə olur olsun, heç qardaşı ilə də belə maşına oturub gecə yarısı. Nə olur, dünyanın axırıdır ki. Qoy, birini də mən əlavə edim. Qaçaraq gəlsə Bakıya. Gəlin, Aqil müəllim, bir psixoloji yanaşma da edək. Laf belə, baxın, Ruhiyyə əgər ora dediyi kimi taksi ilə getsəydi, tək getsəydi, heç vaxt orada o tortu, o qabları Ramilin üzünə çırpa bilməzdi. Cəsarət tapa bilməzdi. Cəsarəti o kimdən tapıb? Bu üç kişidən birində. Rüfət, Rafiq. Üçündən biri olub. Elmir, Rafiq. Ay, Arzu xanım. Üç kişi olub. Arzu xanım. Yəni, bu adam cəsarət tapıb onu eləməyə. Bilirsiniz, biz adi mübahisələrə dalaş olanda məktəb vaxtı tək gedəndə pişiyə dönürdük. Amma yanımıza bir-iki rəfər gedən kimi daha coşurduq. Havadarlar. Ay, sağ ol. Yəni, bu hələ məktəb vaxtından mən misal çəkim, adi. Qrupa paddeşki də, üstədə. Bəs o... Yəni, buradan sırf... Qərarlı gediblər, ha. Qərarlı. Onlar ona, Ramilə. Elə bil ki, Ramil 1-0 öndə olub. Ya ölər, ya qalar. Ramil 1-0 öndə olub, bunlar getmişlər bir-bir eləməyə. Və bir-bir də eləyiblər, amma çox təəssüflər olsun ki, bu bir-bir Ramilin ölümü ilə nəticələnib, belə deyək. Və mən yenə də deyirəm, üzümü tuturam o müstəntiqə. Az da olsa içinizdə bir vicdan hissi, bir mərhəmət hissi varsa, siz də yəqin ki, bəlkə də valideynsiniz. Belə insanlara dəstək olmayın. Ən azı bir insandır o da. Haradan bilirsiniz evlənmək? Mənlə söhbət elədi, məni 1-9-a süründürdü. Bu müstəntiqlər ailə söhbətlərini belə sizlərə danışırlar. Təşkilən yox, bura adamlar gəlir. Həkim bu deyib ki, sənə də balam var, o deyib, yox, mən evlənməmişəm mənə. Belə ola bilər. Belə-belə. Deyirdi, balalarıdır, belədir, dedim, müəllimə. Hər kəsin başına gəlsin, kimin balası varsa başına gəlsin. Dedi, yox, mənim balam yoxdur. Anam, olsun, Quranda bir ayə var. Bir dəqiqə, bir dəqiqə. Mən deyirdim, mənim balamı kim bugünə qoyur? Hə, o mənada, hə. Hər kəsin başına gəlsin. Quranda ayə var. Bəli. Elədikləri bir, görmədikcə əvəzini, bu dünyanı dəyişməzsin. O müstəntiq məni 1-9 ay süründürdü. Heç nə? Daha gəlmədim, yazın bu gün. Bir mənalı olaraq, mənə subyektiv fikrim bildirəm, Ruhiyyə bu məsələdə. Bəli, baş rolda. Ruhiyyə təbii ki, qadındır. Mən inanmıram, o gücü satar onu pəncərədən atmağa. Təbii ki, ölüm işini o üç kişi... Qardaş, bir dəqiqə, bir dəqiqə. Onlar icra eləyib. Hər versiya var. Onlar icra eləyiblər. Yox, hər versiya var, bir dəqiqə, hər versiya var. Bu Rafiq, bu üçlü, əgər o evə rahat girib çıxa bilirlərsə, bilmək olmaz ki, baxın, mən bunu da deyəcəm, dördüncü versiya olaraq deyirəm. Onlar onun bəlkə də, indi ən pis halda yozuramda, bəlkə hansısa bir görüntüsünü çəkiblər evdə. Başa düşürsünüzmü? Bəlkə də Ramilin hansısa, belə deyək də, normal milli dəyərlərə uyğun olmayan bir görüntüsü olub ki, onunla da ölüm həddinə çatdırılmağı düşünürəm mən yerədə. Ruhiyyə dedi ki, mən evə girəndə, sizdə qar var arxivdə. Deyir, mən evə girəndə o qız paltarın geyindirdi tez tələsi. Ağlayırdı ki, məndən işin olsa, mən heç bir günahım yoxdur.
Neyse burada var. Burada bir şantaj karakterli görüntü de olabilir. Ben onu da size deyim. Bir tane fikir deyim. Özür istedim, özür istedim. Deyir, böyle bir söz var. Birine sual ver. Ümumiyyətlə, bak sizden soracağım. Meşenin düşmanı kimdi? Bir Meşe Bey de. Kanunu da, kanunu bilenler pozuyor. Kardeş ne düzdür? Çünkü Meşe Bey'i bilir ki hardan ah gedir, hardan bulağı gedir, harda çürümüş ağacı var, harda palıt ağacı var, harda hamısı bıcır mırcırlar bilir.